Salam, hörmətli izləyicilərimiz, bir daha xoş gördüm sizləri. Bu gün Masazır qəsəbəsində dəyərindən aşağı endirilmiş qiymətdə olan evimizi təqdim edirəm sizlərə. Evimiz aylar öncə bundan qabaq 215 min manata təqdimat olunmuşdu. İndi isə hal-hazırda faktiki qiyməti 175 min manata düşüb. Bu qiymətlə sizlər üçün təqdim edirəm. Yenə də real müştəri olsa qiymətdə endirim olunacaq. Qiymətdə 40 min manat endirim olub 3 sot torpaq sahəsində 2 mərtəbə 5 otaq, gözəl təmirli və hal-hazırda işlək biznes formatında olan obyekti. Evin də dörd tərəfinə keçmək olur. Arxa və yan hissələrində giriş, keçid etmək üçün bax belə gözəl yer qoyulub. Zirzəmiyə keçmək olur. Aylar öncə çəkilən videoda hamısı qeyd olunmuşdu. Mərkəzi kanalizasiya sistemi var. Arxa həyəti görürsünüz. Bax burada da ağac güləşmək üçün yer var. Dörd bir tərəfdən fasad boyalanıb və pəncərə qıraqları aqla ilə, isti aqla ilə işlənilibdir. Hörmətli izləyicilərimiz, obyekt də işlək obyekti idi. İndi hal-hazırda icarəyə verilir. 400 manata aylığı icarəyə verilmişdi. Onu da sizlər üçün təqdim edim. Obyektimiz də budur, hörmətli izləyicilərimiz. Hardasa 20 kvadrat içində sanitar qovşağı və kombi sistemi, mətbəxi yerləşir. Hörmətli izləyicilərimiz, hal-hazırda icarəyə verilir. İşlək obyekti 400 manata kirayə vermək olur. Asfalt yolunun üzəri. Evimizin də görünüşü bax bu görünüşdə şəxsi bir tikili evimiz, hörmətli izləyicilərimiz. Şəxsi evdir. Qiymət 40 min manat. Endirim olunub 215 min manatdan 175 min manata endirilib. Gözəl təmir, super gözəl təmirdir. Giriş hissəmiz görürsünüz. Bax, belə vəziyyətdə döşəmə, sanitar qovşaq və hol hissə döşəmədən isitməli. Bax, bu birinci mərtəbədə olan 6 kvadratlıq 2-3 olan sanitar qovşağımız. Evdə 4 dövrəmə qoşa daşla inşa olunub. Salonumuza daxil olduq. Salonumuz çox böyük panorama tipli pəncərə öz həyətinə baxır. 50 kvadrat salonumuz spot lampalarla təchiz olunub. Öz həyətinə baxan pəncərə bu hissədən də keçib hərəkət etmək olur. Evin mətbəxi isə 22 kvadrat, hörmətli izləyicilərimiz, çox böyük mətbəx. Burada qaz, su, elektrik xətləri və kanalizasiya xətli mətbəxə qədər çəkilib. Hal-hazırda evimiz boş vəziyyətdədir. Yaşayış yoxdur evimizdə, qapılarımızda gözəl baha. 215 min manatdan 175 min manata düşüb, 40 min manat endirim olunub. Yenə real müştəri olsa qiymətdə endirim olunacaq. Pilləkan, geniş pilləkan, diz yormayan bax bu cür qəşəng şam ağacından. Birinci, ikinci mərtəbə arası monolit beton. İkinci mərtəbənin balkonu. 4 yataq otağı yerləşir ikinci mərtəbədə. Bax bu bir 22 kvadratlıq böyük iki pəncərəli yataq otağımız. Bu isə 16 kvadratlıq digər bir yataq otağımız. 12 kvadratlıq bir yataq otağımız, hörmətli izləyicilərimiz. Bu isə 6 kvadratlıq bir yataq otağımız. Burada da ikinci mərtəbənin kollektor sistemi, kombi sisteminin kollektor xətləri burada yerləşir. Və burada da evimizin sanitar qovşaq hissəsi. Burada həmçinin çox böyük. Burada 2-3-ə 6 kvadrat qəşəng keramogranit kafellə vurulubdur. Döşəməsi yerdən isitmə çox böyük. Nəfəslikdən görünür ki, evimiz qoşadaş. Şəhərciyə yaxın yerdə yerləşir. Məktəb, bağça, müxtəlif növ yaşayış obyektləri həyət evinin qarşısındadır. Evin önü asfalt döşəmə, əsas magistral trasta qədər, yola qədər yaxınlıqda 200 metr, 150 metr yaxınlıqda Tanınmış sayılı məktəbimiz yerləşir, hörmətli izləyicilərimiz. Bax bu cür 215 min manatdan 75 min manata endirilib. Real müştəriyə təbii ki, yerində yenə endirim olunacaq. Buyurun, diqqətinizə və izlədiyiniz üçün sizlərə təşəkkür edirəm. Evimiz 3 sotda, 5 otaq, ticarət üçün, biznes üçün bir ədəd də üstündə obyekt həyətin içindədir. Evimiz paket kupçadır, ipoteka şərtlərinə, bank şərtlərinə tam uyğun vəziyyətdədir. Diqqətinizə və izlədiyiniz üçün təşəkkür edirəm.